Bakı Şəhər İcra Hakimiyyəti Müsavat Partiyasının martın 10-da keçirmək istədiyi yürüyüş mitinginə icazə verməyib. İcra Hakimiyyəti cavab məktubunda bildirib ki, qeyd olunan vaxtda marşrutlar boyu nəqliyyat vasitələrinin həddindən artıq sıxlığı müşahidə olunur. Həmin marşrutlarda yürüyüşün keçirilməsi üçün yolların bağlanması tələb olunur. Bu isə vətəndaşların sərbəst hərəkət hüququnun pozulmasına gətirib çıxaracaq. Müsavat Partiyasının başqanı Arif Hacılı İcra Hakimiyyəti məktubuna Facebook səhifəsində münasibət bildirib. O yazıb ki, onlar bir neçə məkan göstərməklə hakimiyyətin bəhanəsini kəsmək istəyib. Ancaq alınmadı. Bakı Şəhər İcra Hakimiyyətinin cavabı qanunsuz və əsassızdır. Yürüyüş üçün müraciət etdiyimiz küçələr Bakının mərkəzi küçələri, Dərnəgül metro stansiyası yaxınlığındakı meydan və məhsul stadionu isə şəhərin mərkəzi meydanları deyil, deyə Arif Hacılı bildirib. Arif Hacılının fikrincə, ümumiyyətlə sərbəst toplaşma azadlığı həm Azərbaycan qanunvericiliyinə, həm də beynəlxalq hüquq normalarına görə başqa hüquqların pozulması bəhanəsi ilə məhdudlaşdırıla bilməz.